Salam əziz izləyicilərimiz, salam Elmir Əmlak kanalının dəyərli izləyiciləri. Biz bugün hal-hazırda Mərdəkandan Şüvalana, dəniz yolunun üstündə Vətən restoranının, yeni açılmış Vətən restoranının arxa hissəsində, 10 sotun içərisində 300 kvadratdan ibarət olan bir evimizin təqdimatına gəlmişik. Evimiz çox əlverişli bir yerdə yerləşir. Hər tərəfində yaşayış olan, gözəl bir küçələrin birində dənizə gedən, Bravo'dan, Buzovnaya gedən yoldan, Vətən restoranı keçən kimi dəniz yolu var, hansı ki Şüvalana dənizə gedən yol var. O yolun yaxınlığında 10 sotun içərisində inşa olunmuş 300 kvadratdan ibarət olan 2 mərtəbəli bir evimizin həyətinə keçmişik. Biz hal-hazırda həyətdəyik. Bu həyətin giriş qapısıdır. Giriş qapımız bizim avtomatik olaraq pultla təhciz olunub. Çox gözəl küçəsi var, qəşəng küçəsi var, yola çox yaxın bir ərazidədir. 4 fəsil yaşamaq üçün nəzərdə tutulmuş bir evimizdir. Evimizin həyəti çox böyükdür, genişdir. Yeri hamısı betonlanıb, üstündən isə ağlay, daşlarla təmir olunub. Hasarımız sağ, sol, heç bir həyət, heç bir qonşu tərəfindən evimizin həyəti görsənmir. Qonşularla heç bir maneçiliyimiz yoxdur həyətdə yaşayan zaman. Bizi heç kim görə bilməz həyətdə. Qonşularımız da çox gözəl insanlardır, yaxın qonşulardır. Hamısı yaşayan, 4 fəsil yaşayan qonşular var. Həyətə girən kimi düz bizi ilə üzbəüz 2 maşınlıq qaraj inşa olunub. Qarajın da qapısı avtomatik olaraq darvaza ilə təhciz olunub. Zəhmət olmasa bizim operatorumuz sizə qaracı bir göstərsin, sonra gəlsin. Mən sizlərə həyətin qapının yanında həyət üçün bütün bağ üçün, villa üçün nəzərdə tutulmuş, yeri istipolla təhciz olunmuş, hətta içərisində mətbəx mebeli də yığılmış bir söhbətgahı sizlərə təqdim eləyəcəm. Qarajımıza baxın, sonra isə biz keçək həyətdəki söhbətgahı sizlərə göstərəcəm. Evimizin qarşısında, mətbəxin ön hissəsində bizim terasımız inşa olunub, hansı ki üstü bağlı teras. Terasın qarşısında da 10 metrənin 5 metrə olan filtrli hovuzumuz yerləşir. Həyətin bütün işıqlandırması hamısı sensorla yanıb, sönür, hava qaralanda özü yanır, hava aydınlaşanda isə özü sönür, əlavə olaraq isə orada kulçatörümüz var. Onu qoşuruq, əllə də idarə oluna bilir. Bura isə bizim həyət üçün nəzərdə tutulmuş sanitar qovşağımızdır. Buyurun, zəhmət olmasa. Tanış olun. Söhbətgahın bütün yanları hamısı şüşəbəndlə təhciz olunub, bütöv olaraq sağa-sola hamısı açılır. Bura bizim söhbətgahımızdır. Təmirli, qəşək pərdələrlə təhciz olunmuş bir söhbətgahımız var. Mətbəx mebelimiz yığılıb. Söhbətgahın içərisində mətbəx mebelimiz var. Buyurun, qaz sobası, su, moykamız hamısı yerində dayanır. Bura isə, bunun yeri isə bütün istipolla təhciz olunur. Həyətimiz indi isə keçəcək biz evimizin daxilinə. 2 mərtəbəli evimizi sizlərə təqdim edəcəm. Buyurun, keçək evimizin daxilinə. Evimiz bugünkü gündə 650 min manat start olaraq müştərilərimizə, Elmir Əmlak kanalının izləyən dostlarımıza, həmvətənlərimizə təqdim olunur. 2 mərtəbəlidir, monolit betonla inşa olunub, hündür tavanı var. Buyurun, zəhmət olmasa, keçək evimizin içərisində. Bura evimizin birinci mərtəbəsidir. Birinci mərtəbəyə keçən kimi xoş gəlmişsiniz. Sol tərəf bizim mətbəximiz, sağ tərəfdə qonaq otağımız yerləşir. Keçək sol tərəfə, mətbəxlə sizi tanış edeyim. Bura bizim mətbəximizdir. Mətbəximizdən də birbaşa terasa çıxışı var.
Mətbəx mebelimiz yığılıb, qaz sobası, aspirator və moyka tam olaraq qoyulub yerindədir, işlək vəziyyətdədir. Birinci mərtəbədə bizim bir yataq otağımız yerləşir, bir əlavə olaraq isə sanuzelimiz var. Sanuzelimizə aksesuarlar qoyulmayıb, amma ev sahibi zövqə uyğun olaraq aksesuarları qoya bilər. Bura isə birinci mərtəbədə yerləşən yataq otağıdır. Mərkəzi qapıdan içəri keçən kimi dəhlizimizin sağ tərəfində böyük bir qonaq otağı yerləşir. Buyurun, keçin qonaq otağına. Böyük bir hündür qonaq otağımız var. Qonaq otağından birbaşa qaraja keçid qoyulub, qapı qoyulub, hansı ki qarajımızın içərisində keçir. Əgər kim istəsə pultla idarə olunan qapını açır çöl tərəfdən, keçir birbaşa qaraja, qarajdan da birbaşa qonaq otağına keçid var. Bura isə evimizin arxa tərəfidir. Arxa tərəfinə də böyük bir keçid qoyulub, bu da buradan qapı ilə bağlanır. İndi isə biz buradan keçəcəyik birinci mərtəbədən birbaşa ikinci mərtəbəyə. Yenə biz qarajdan birbaşa qonaq otağına, qonaq otağından isə ikinci mərtəbəyə qalxacaq. Əziz izləyicilərimiz, mən hər video çəkəndə bütün həyətdə, məsələn, 10 sot torpağın içərisində nə tikilibsə, onları sizə birzə-birzə göstərməyə özümə borc bilirəm. Hər tərəfi gəzirəm, elə bilməyim ki, mən sizi yormaq istəyirəm. Yormaq istəmirəm, sadəcə istəyirəm ki, bizim videodan bütün müştərilərimiz evi tam olaraq, öz fikirlərinə uyğun olaraq, istəklərinə uyğun olaraq evi görsünlər. Bura bizim evimizin ikinci mərtəbəsidir. İkinci mərtəbəyə qalxan kimi sağ tərəfdə bizim bir yataq otağımız yerləşir. Buyurun, yataq otağı ilə, birinci yataq otağı ilə tanış olun. Burada bizim ümumi olaraq bir sanuzelimiz var. Hündür tavandır. Bütün otaqlar hamısı 3 həşdatdan yuxarı olan tavana, yəni hündürlüyə malikdir. Döşəmə ilə tavanımızın arası 3 metr 80 santıdır. Burada isə bizim ikinci yataq otağımız. Bu yataq otağının özünün sanuzeli var və eyvanı var, hansı ki evin qarşısına çıxmağa eyvanı var. Bu yataq otağının özünə aid öz sanuzeli və eyvanı. Birbaşa mərkəzdən, dəhlizdən də eyvana çıxmağa olur, qapı qoyulub. Bu yataq otağının isə eyvanı yoxdur. Birbaşa yataq otağıdır, promo birbaşa həyətə baxır. Buyurun, əziz izləyicilərimiz, bu da bizim ikinci mərtəbədə yerləşən dördüncü yataq otağı və sonuncudur. Bir yataq otağımız da birinci mərtəbədə yerləşir. Evimiz 5-6 otaqdan ibarətdir. 300 kvadrata yaxın yaşayış sahəsi var. 300 kvadratdan da yuxarıdır. Mən 300 kvadrat yaşayış sahəsini, ümumi olaraq evin yaşayış sahəsini deyirəm. Evdə fikirlər, qaraj, ondan əlavə olaraq söhbətgahı da bir-birinə yaxınlaşdırsın, kvadrata ölçüyə vursuq. 350-400 kvadrata yaxın olaraq bizim ümumi olaraq sahəmiz var, tikili sahəmiz var. Evimiz yenə deyirəm, Mərdəkan buzovuna yolunun üstündən Şüvalana gedən dəniz yolunun üstündə yerləşir. Vətən restoranın arxasında, 10 sotun içərisində inşa olunub, 2 mərtəbəli monolit beton var. 650 min start olaraq sizlərə, müştərilərimizə təklif olunur. Yenə deyirəm, kimlər ev istəsə, xüsusi olaraq və yaxud da həmişə yaşamaq üçün, demək olar ki, evlərimizin hər biri 4 fəsil yaşamaq üçün nəzərdə tutulmuş evlərdir. Çünki bu evlərin hamısının qazı, suyu, işığı, telefon xətti, internet xətti daimidir. Hər birinizə çox sağ ol deyirəm, təşəkkür edirəm sizlərə. Bizi izlədiyiniz üçün, bizə rəy yazan insanlara təşəkkür edirəm. Bizi axıra kimi izləyən insanlara təşəkkür edirəm. Hətta bizi izləməyə bilməyən insanlara da, rəy yazmayan insanlara da biz öz təşəkkürümüzü bildiririk. Çox sağ olun bizi izlədiyiniz üçün. Like eləməyi, abunə olmağı, paylaşmağı unutmayın.
İnşallah sabah 21:00'da görüşmək ümidilə. Təşəkkür edirəm.